Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Rusiya-Ukrayna savaşını yaxından izləyən analitiklər bəşəriyyətin indi yeni dünya müharibəsi ərəfəsində olduğunu qeyd edirlər. Çünki böyük güclər arasındakı ziddiyyətlər heç vaxt bu həddə çatmayıb. Ukrayna isə həmin güclər arasında gedən savaşın növbəti meydançalarından birinə çevrilib. Azərbaycan indi aktiv münaqişənin məhz həllinə çalışır. Özü də nəzərə alınmalıdır ki, Azərbaycan qlobal güclərin qarşı durması fonunda beynəlxalq münasibətlər sistemində proseslərin obyekti yox, subyekti kimi çıxış etməkdədir. Digər önəmli məqam budur ki, beynəlxalq münasibətlərin hazırki ziddiyyətli və gərgin dövründə Prezident İlham Əliyev qarşı duran bütün tərəflərin etibar və etimad etdiyi nadir fiqurlardandır. Bunun konkret sübutu kimi son günlərdə Rusiya və Qərb liderlərinin Azərbaycana ünvanladıqları çoxsaylı məktublar.